Şiənin əqidəsinə görə imamət intisabidir. Yəni Allah tərəfindən seçilir və nəsb olunur. Necə ki peyğəmbərləri Allah seçir, Allah nəsb eləyir Qurani-Kərimin ayələrinə görə. İmamət də eynən peyğəmbərlik kimi Allah tərəfindən nəsb olunur. Qurani-Kərimdə də neçə dənə ayələr vardı bu haqda. Əzizlər, bizim inancımıza görə həmən imamlar gərək məsum olsunlar, adil şəxs olsunlar, təqvalı, şücaətli, fəqih şəxs olsunlar. Amma bizim müxaliflər, yəni sünnilər, vəhabilər deyirlər ki, yox, imamət intixabidir. Yəni insanlar eləyə bilər ki, xəlifəni, imamı seçsinlər. Allahın heç bir ixtiyarı yoxdur. Və bu adamlar, yəni bu xəlifələr, imamlar əgər zorla da xəlifə olsalar, heç bir eybi yoxdur. Həmən xəlifələr əgər zina etsə, livat etsə, zülm etsə, insanların malın, mülkün, sərvətini yesə, heç bir kəsin ixtiyarı yoxdur onlara etiraz eləyə və əgər etiraz da etsələr, bu etiraz edənlər günahkardır, nəinki həmən xəlifə və həmən imamlar.